Məli, sifariş keçmək üçün birinci xanaya irsaq.com.az-a daxil olduqdan sonra birinci xanaya kodu yazırsınız. Sonra burada şifrədir və girişə daxil olursunuz. Girişə daxil olduqda, baxın, bu üç xətt olan yerə daxil olun. Alış-veriş sözü var. Alış-veriş sözünə bastıq. Sonra sifariş ver klasik listə. Ora daxil oluruq. Davam etə basırıq. Baxın, burada uje kodları yazacağıq. Məhsulların kodları. 161 damla. Damla gəldi. Bir ədəd lazım olduğuna görə bu xanaya basıb 1 yazırıq. Və səbətə geri dön sözünə basacağıq. Fikir verin, burada da qiymət yazıldı. 23 manat 60 qəpik. Sonra təzdən bu xanadakı bu kodu silib, digər məhsulun kodunu yazırıq. 104. 104. Əfsus damla konsentri 500 ml yoxdur. Deməli, 564. Qoji beri kremi. Yenə bir yazırıq. Səbətə geri dönə basırıq. Sonra 222. Arqan yağlı şampun. Bir yazırıq. Bir yanı bir ədəd lazımdır deyə bir yazırıq. Boş aparat. Boş aparatın kodu 508-dir. Bir yazırıq. Səbətə geri dön. Baxın, burada qiymətlər də yazılır. 72. Azin.